söhbət döyüşməkdən getmir. Döyüş artıq bitib və erməni ordusu bugün 11 mini Ermənistanda, 10 mini də Qarabağda olmaqla ümumilikdə 21 min fərariyə malik bir ölkədir. Ümumiyyətlə 21-ci əsrdə 2 fərari ordu qeydə alınıb. Bunun biri Əfqanistan ordusudur, digəri isə Ermənistan ordusudur. Baxın, təhlükəsizlik məsələsində konseptual olaraq bütün təməl prinsipləri darmadağın olan Ermənistan bugün dünyada tək sülh dilənçisidir. Əfqanistan məğlub olsa da Taliban hərəkatına, onlar kimsədən dilənçi gününə düşüb sülh dilənmədilər. Məğlub oldular və hakimiyyətdən geri çəkilib, başlarını götürüb, öz işləri ilə məşğuldular. Amma Ermənistanda isə siz dünyada kim var isə hamıdan dilənirlər, sülh dilənirlər. Bu sülhdə Azərbaycan onlara təmin edə bilər. Amma bizim ilk olaraq birgə bəyanatın şərtlərindən irəli gələn tələblərimiz var və o tələblər yerinə yetirilməlidir. Baxın, son 2 həftədə biz bir humanitar yardım şousu izləyirik. Bir mənalı olaraq teatral bir şoudur. Çünki necə ola bilər ki, Ermənistan ərazisindən 400 ton yük əvvəlcə 19, sonra da əlavə 2 maşında bizim sərhəddimizdən göndərilər və o maşınların bizimlə razılaşdırmadan Azərbaycan ərazilərindən keçərək Qarabağa gedəcəyini planlaşdırırlar. Bu tam absurd bir şeydir. Bizim belə çıxır ki, Ermənistan Azərbaycanın ərazi bütövlüyünə tanımır, onu şübhə altına alır və hesab edir ki, istədiyi vaxt, istədiyi maşınlarını heç bir razılaşma olmadan, heç bir iki ölkə arasında belə deyək, zəruri olan müqavilələr, razılaşmalar, sazişlər olmadan istədiyi yükləri Qarabağa göndərə bilər. Maraqlıdır ki, burada eyni prosesləri biz 2014-cü ildə Ukraynada da izləmişdik. Baxın, 2014-cü ildən sonraki müddətdə dəfələrlə Rusiya Ukraynanın şərqinə Donetsk və Lugansk, belə deyək, dırnaq arası, belə deyək, qondarma respublikalarına humanitar yardımlar göndərirdi və dünya da bu məsələdə bir mənalı olaraq Ukraynanın tərəfində idi və Rusiyanı bu məsələlərdən çəkinməyə çağırırdı. Nədənsə məsələ Azərbaycana gəlincə isə bir çoxları Ermənistanın tərəfindən dayanmağa cəhd edir və Azərbaycana da bu məsələdə Laçın yolunun açılması üçün çağırışlar edirlər. Bax, Rusiyanın o humanitar yardım adı altında daşınmaları sonunda Ukrayna müharibəsinə gətirib çıxardı. O humanitar yüklərin tərkibindən Ukraynanın xəbəri yox idi. Ukrayna nə qədər etiraz etsə də buna mani ola bilmədi. Dünya da mani olmağa çalışsa da yenə də Rusiya Ukraynanın şərqini silahlandırmağa davam elədi və bugün də biz demək olar ki, 3-cü dünya müharibəsini ərazidə izləyirik. İndi eynisində Ukraynaya qarşı edilənlərin eynisində Ermənistan-Azərbaycana qarşı etməyə çalışır və nədənsə bir çox ölkələr bunu ya bilməkdənmi, ya bilmərəkdənmi görməzdən gəlirlər. Amma hər bir halda Laçın yolu Azərbaycan ərazisidir. Bugün Laçın yolu Qarabağda yaşayan erməni icması üçün xəstələrin daşınması məqsədi ilə hər iki istiqamətdə istifadə olunur və hər gündə buradan görüntülər yayılır. Və biz də o görüntülərdə hər maşında demək olar ki, ən az 70% ermənilərin aşırı kütlədən əziyyət çəkdiyini görürük. Yəni, kifayət qədər kök, qidalanmış, belə deyək, ətli qanlı bir xəstələr Ermənistana gedirlər. İndi sual eləyirəm mən, əgər orada həqiqətən də 9 ay mühasirə var isə, bu insanlar nə ilə qidalandı ki, bu qədər kökələ bildilər? Əgər 9 ay həqiqətən də orada mühasirə var isə, o zaman niyə bunların arasında bir dənə acından ölənə rast gəlinmədi? Baxın, bizim Laçın yolunu
qapalı elan etməyimiz Qarabağdakı ermənilərin Azərbaycana inteqrasiyasını sürətləndirmək məqsədi daşıyır. Laçın yolunun humanitar yüklər üçün açılması hazırda Azərbaycan hakimiyyəti tərəfindən ümumiyyətlə müzakirə mövzusu deyil. Orada o ticarın dayanması uzun müddət də çəkə bilir. Bu bizim problem deyil, öz problemlər. Nə qədər istəyirlər dayansınlar, nə qədər istəyirlər aksiyaya keçirsinlər. O aksiyaya keçirənlər müharibə vaxtı əgər hesab edirdilərsə ki, bu ərazilər onlara aiddir və yaxud da onların istifadəsində qalmalıdır. Niyə o savaşda onları biz görmədik? Hamısı davanlarına tüpürüb, sürətlə birbaşa İrəvana qədər qaçdılar. İndi isə 3 ildən sonra asqırıb ayılıblar və yadlarına düşüb ki, bəs Laçın yolu bağlıymış. Laçın yolu 9 ayda belə deyək, aksiya başlayandan sonra artıq məhdudlaşdırılmışdı silah daşınmaları üçün. Bunlar indi niyə ayrılırlar? İkincisi də ki, 4 ay əvvəl Laçın sərhəd keçid məntəqəsinin qurulması ilə Azərbaycan öz sərhəd bütövlüyünü ilk dəfə olaraq tarixində bərpa etmiş oldu. Və bunu dünyevi bir çox belə deyək, beynəlxalq təşkilatlar, dünya ictimaiyyətinin əksəriyyəti qəbul edib və bu mövzuda Azərbaycana qarşı tövsiyə edici nə isə deyirlər, amma kimsənin Azərbaycan ərazi bütövlüyü məsələsində, Qarabağ məsələsində, sərhəd təhlükəsizliyi məsələlərində Azərbaycana təzyiq etmə imkanları yoxdur. Hə, belə bir cəhdlər olur. Bu cəhd başqa bir şeydir. Amma sırf kiminsə əlində hansısa mexanizm olacaq, bu mexanizmdən istifadə edib Azərbaycanı öz dövlət və milli maraqlar çərçivəsində geri addım atmağa vadar edəcəyini düşünməsinlər. Azərbaycan hazırda kifayət qədər geniş imkan, potensial və mexanizmlərə malikdir ki, belə təsirlərin, təziqlərin, belə cəhdlərin qarşısını uğurlu bir şəkildə alsın və A, B, C, D, Y variantlarımız da daim hazırdır. Amma bu variantları biz çox zaman səsləndirirəm, sonra problemlər yaranır. Çünki real proqramlarla, real planlarla bu üst-üstə düşürsə, bu məlumatın hardan əldə olunması sual yaradır və s. və eləq. Onu da bu planlara çox da dərindən girməyəcəm. Amma hər bir halda bir şey deyə bilərəm. Bugün Qarabağda mövcud olan separatçı rejimin alt paltarında dəhşətli bir yanğın var və bu yanğını da kimsə söndürə bilmir. Azərbaycanın icazəsi də olmadan bu yanğın sönməyəcək. Aprel ayın 23-də Laçı sərhəd keçid məntəqəsinin qurulması, sonradan isə Vaqifin həbsi ilə başlayan bu yanğın hələ uzun müddətdə davam edəcək. Ta o vaxta qədər ki, onlar gəlib Azərbaycan hakimiyyətinə təslim oldular. Ondan sonra biz o yanğını söndürüb hüquqi belə deyək, prosedurlara başlayacaq. Amma digər ermənilər hansı ki, Qarabağda yaşayırlar, amma Azərbaycan vətəndaşı olmaq istəmirlər, onların isə Azərbaycanda qalmaları mümkün deyil. Ümumiyyətlə, bir ölkə vətəndaşının digər ölkə ərazisində qeyri-qanuni əsaslarla qalması mümkünsüz bir şeydir. Yəni, orada görülür, deyil bu? Necə ki, biz digər ölkələrdən olanlar qeyri-qanuni yaşayırlarsa və yaxud da onların qalma müddəti başa çatıbsa, onları deport edirik ölkədən. Eləcə də Qarabağda yaşayan ermənilər deportasiya olunacaq. İndi istəsələr, bunun üçün biz getmək istəyənlər üçün Laçın yolunu bir tərəfli qaydada açıq saxlaya bilərik. Yəni, gedənləri yola sala bilərik. Amma bu qətiyyətlə başqa məqsədlərlə istifadə olunmayacaq. Azərbaycan kifayət qədər böyük infrastruktur layihələri həyata keçirib. O cümlədən də Bərdə-Ağdam yolu tamamilə hazırdır. Ağdam-Xankəndi yolunda təmiri başa çatmaq üzrədir.